Hər vaxtınız xeyir kanal izləyicilərimiz. Mas Hazır qəsəbəsinin mərkəzindəyik. 58 kvadrat 2 otaqlı mənzil göstərim sizlərə. Qazlı kupçalı mənzildir. Döşəməsi qranitdir, altı istepoldur. Bu da mebel yeri qoyulub, mətbəx mebeli üçün. 5 mərtəbəli binanın 4-cü mərtəbəsində giriş ana qapı hissəsidir. Bina yaşayışa verilib. Bina haqqında məlumat verim. 5 mərtəbənin 4-cü mərtəbəsidir. Masazda mərkəzdə yerləşir. Qazlı kupçalıdır. Belə bir yataq otağıdır. Tam səliqəli təmirlə. Geniş şıxlı pəncərə inədir. Qiymətlə bağlı endirim olacaq. Nağd satılır. Bizdə kreditlə hal-hazırda mənzillərimiz yoxdur. Və bu da mənzilin qonaq otağıdır. Açıq eyvanlandır. 58 kvadratda olan bir mənzildir. 52 min manata deyilir. Nağd satılır. Bu da açıq eyvanıdır. Gördüyünüz gibi isə də qasayğacın yeri qoyulub, kombinin yeri qoyulub. Sayları məhduddur. Burada da dayanacaq üçün yer nəzərdə tutulub. Gördüyünüz gibi küçəsi asfaltdır. Çox gözəl bir şəraiti olan bir binadır. 5 mərtəbəli binadır. Yaxınlığında marşrutlar var, marketlər var. Sona qədər izlədiyiniz üçün təşəkkür edirəm. Kanalımıza da abunə olmağı unutmayın.